Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün Saxırdalan şəhərinin tam mərkəzində belə bir otaqlı mənzilimiz satışa çıxıb, onu təqdim eləməyə gəlmişəm. Mənzilimiz yerləşir Xırdalan tam mərkəzində. Məktəbə, bağçaya, bazara yaxın bir ərazidə yerləşir. Bir otaqdan ibarətdir, tam təmirlidir. Bura mənzilimizin eyvanıdır. Belə bir qonaq otağı var. Geniş, işıqlı, yeri laminatdır. Divarlarına aboy vurulub. Bir sözlə tam təmirlidir. Həm də kupçası var. Bu gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Burada yerləşir mənzilimizin hamam tualeti, aksesuarlar quraşdırılıb. Burada isə yerləşir evimizin mətbəxi. Belə bir mətbəxi var. Tam təmirli bir otaqlı mənzildir. Münasib qiymətə satılır. Evimizin starter qiyməti 56.500 manatdır. Real müştəriyə cüzi endirim olunacaq. Kupçalı evdir. 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Tam təmirli. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışdəmiz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.